Yerdə qalan bir neçə məsələ qalıb, onları da qeyd edirəm, əlavə edirəm. Bu üçüncü hissə olacaq. Baxın, məsələn, burada birincini yazmışdıq. İkinci videoda var. Burada var, ikinci də var. Ancaq biraz şərt, biraz demək olar ki, eynidir. Bu üçüncü də vardı, bu kəsr vardı, bu kəsr ixtisar edindi. O da var. Sonra burada yəni x-ləri ixtisar aparırıq. A böl B qalır. Sonra aşağıda da dördüncü də vardı. Beşinci yox idi. Beşincini yazıram. Burada deməli necədir? İki eyni boru hovuzun yarısını 3 saata doldurarsa. Baxın, bu eyni boru deyirsə, deməli bu boruların hər biri x saata doldurur. Hər biri x saata. Biri de diğeri de. Baxın, bu birinci olsun, bu da ikinci olsun. Hər biri x saata. Çünkü eyni borulardır. Onda ve yarısını 3 saata doldurursa. Baxın, yarısını 3 saata doldurursa. Hamısını neçə saata dolduracaq? 6 saata. Doldurar. Ve çekim biraz da balacaldırsam. Aha. Ve bizden sonra soruşur ki, bir boru hovuzun üçte birini neçə saata doldurar? İndi gəlin burada devam edelim. Deyirəm ki, x'de bir, yəni birinci borunun doldurduğu ve ikinci borunun doldurduğu bir yerde altta bir. Yəni bir saata birinci boru x hissəni doldurur, ikinci boru da x'de bir hissəni doldurur, bu da x'de bir hissəni doldurur ve bütövlükdə bir saat ərzində altıda bir hissəsi dolur. Yəni hamısı 6 saata dolduğuna göre 1 saata 6'da 1 hissesi dolur. Ve bunları cəmləsəm, x'de 2 beraber olacak 6'da 1'e, x beraber olacak demeli 12'ye. Yəni bir boru təklikdə 12 saata doldurur. Baxın, hamısını bir boru təklikdə 12 saata doldurursa, deməli hamısını doldurur da, 12 saatı hamısını doldurur. Bəs 3-də 1-ni 12 vurulsun, 3-də 1 bərabərdir. 3-də 1-ni isə 4 saata doldurar. Ümid edirəm aydın oldu. Sonra 6-cını yazmışdıq. 7-cini yazmamışdıq. 7-cini yazaq. 7 x kvadratı çıx 12 x çıx 4. Çoxədlisini vuruqlara ayırın. Bu çoxədlinin vuruqlara ayırmaq üçün bir neçə üsul tətbiq etmək olar. Amma ən yaxşı üsul birisi nədir? Burada baxın, 7x-i mən x kvadratını 7x və x kimi yazaram. 4-ü də elə parçalayaram ki, biz bunları çarpaz vurub topladıqda mənfi 12 alınsın. Baxın, bu mənfi 12-ni almaq şərtilə. Ona görə bura yazaram 2, burada yazaram mənfi 2. Baxın, həqiqətən mənfi 2-ni 2-yə vurduqda mənfi 4 edir. 7x-i də x-ə vurduqda 7x kvadratı edir. Bəs çarpaz vurduqda, gəlin çarpaz vuraq görək deyə biz deyən alınır. Baxın, bura çarpaz vursam nə olur? Olur, mənfi 14 x, üstə gəl 2 x, nə oldu? Mənfi 12 x oldu. Bəli, ikincini aldıq. Deməli, baxın, bu ikincini aldıq. Deməli, düzgün vuruqlarına ayırmışıq. İndi gəlin bunu vuruqlarına davam etdirək. Baxın, burada 2-nin qarşısında nədir? Heç nə yazılmadığı üçün toplamadır. 7 x üstə gəl 2 və x çıx 2 kimi vuruqlara ayrılır. Sonra 8-i, 9-u, 10-u izah etdim. Baxın, 10 birinci dəfədən problemli yox, yəni şərti fərqli olan məsələmiz idi. 11-ə baxırıq, 11-i yazmamışıq. Düz bucaqlı paralelepipedin oturacaqlarının tərəfləri 6 dəfə, oturacaqlarının tərəflərini 6 dəfə azaldı. Deməli, yazıram, burada nə yazacağım? 11-ci. 11-ci. Oturacaqlarının tərəflərini 6 dəfə azaldıb, hündürlüyünü 3 dəfə artırsaq, cəmi necə dəyişər? Biz bilirik ki, düzbucaqlı paralelepipedin daha düzü həcmi necə dəyişər? Həcm düsturu nədir? V bərabərdir A vur B vur H. Yəni, N vur uzun vur hündürlük kimi göstərir. İndi burada nə edirəm? Bilirəm ki, bu həcm, baxın, bu
verilən tərəflərin uzunluğu ilə hündürlüyü və en və uzunluğu ilə düz mütənasib aslında. Buradan düz turdan da görünür. Yəni ki, mən bu A-nı 6 dəfə azaltsam, V də 6 dəfə azalacaq. Yenə B-ni də 6 dəfə azaltsam, yenə V 6 dəfə azalacaq. H-ı isə 3 dəfə artırsam, V 3 dəfə artacaq. Yekunda necə oldu? Baxın, 6 dəfə burada azaldı, 6 dəfə. Bunlar üçü də birlikdə olur. Yəni 6 dəfə azaldı, 6 dəfə azaldı. Sonra bir də 6 dəfə azaldı. Neçə dəfə azalmış oldu? 36 dəfə azalmış oldu. Sonra 3 dəfə artdı. 36-nın böyük olan hansıdır? 36. 36-nı böləcəm üçə böyük olan. Əgər baxın, işarələr biri artıb, biri azalmadısa, böyük olanı bölün kiçik olana. Böyük olanın artmasını və ya azalmasını götürün. 36-nı böləcəm 3-ə, bərabərdir 12 dəfə nə olacaq? Baxın, bu daha böyük olduğuna görə azalacaq. Sonra burdakilərin hamısı, burada 12-də düz bıçaqla çəkmişdik, onu Pifaqorla həll etdik, 17-ni həll etmişik, bunları həll etmişik, 23 və 25 qalıb. 23-ün şəklini bir dəqiqə çəkək. 1-2 ki, çevrə daxilində kəsişən vətərlər, baxın, buradan A, D, K, S. İndi burada şəkildə tam yaxşı alınmasa da, bura 5-dir, bura 2,5-dir, bura 2-dir, bura isə X-dir. Deyirik ki, vətərlər kəsişdikdə, baxın, buranın, belə deyim, və yaxud da belə göstərməyim də, bax, bu hissənin, bu hissəyə hasili bərabərdir. Bu hissənin bu hissəyə hasilinə bərabər olacaq və bu bərabərlikdən istifadə edərək biz yaza bilərik. Bunun nömrəsini yazım 23-cü və həll edək. Yəni, 2,5 vurulsun 2, bərabərdir 2 vurulsun 5. Olacaq 2,5x bərabərdir 10-a, x də bərabərdir 10 bölünsün 2,5-ə, x bərabərdir 4-ə. X-i soruşur bizdən. Ola bilər, CD-ni ümumilikdə soruşar. Onda deyəcəksiniz 2 üstə gəl 4, 6. Yəni, nəyə soruşduğunu diqqət etmək lazımdır. Sonra keçirik 25-ə. 25-də bir ədəd verib ədədimizi tez yazaq. Ədədinin 9-a bölünməsindən alınan qalıq. Bu, vurmadı. Vurmadı burada. 9-a bölünməsindən alınan qalıq M-dir. Gəlin, ilk növbədə bu M-i tapaq. Baxaq görək, bu ədəd 9-a necə bölünür? Tam bölünür bəlkə. Baxın, əgər, məsələn, bunun 9-a bölünmə şərti nə idi? Rəqəmlərin cəmi 9-a bölünsün. Bunun rəqəmlərini cəmləsək, 7 üstə gəl 4, üstə gəl 3, üstə gəl 9, üstə gəl 2, bərabər edəcək. Deməli, 36-ya. Deməli, baxın, bu tərəf 36-ya bölünür, 9-a bölünür. 36-a öz 9-a bölünür. Deməli, buradan, baxın, bu 9-a bölünürsə, bu tərəf 9-a bölünürsə, artıq bunun vurmasıdır. Deməli, bunun içində, məsələn, belə deyək də, 9 vurulsun, məsələn, neçəsə bir ədəddir də, nöqtə qoyuram. Hər hansısa bir ədəddir, yenidən vurulsun bu ədəd. Axı, burada 9 vurğu var. Mən bunu nə qədər böyük ədəd olsa da, içində bir dənə də olsa 9 vurğu varsa da, mən 19-a bölündə qalıq düşməyəcək, tam bölünəcək. Deməli, M-nəyə bərabər oldu 0-a. Sonra deyir ki, baxın, bu ikinci ədədin 10-a bölünməsindən alınan qalıq isə N-ə bərabərdir. N-nəyə bərabərdir? Bilirik ki, bir ədədin 10-a bölünmə şərti nə idi? Sonu 0-la bitsin. Əgər bu ədədin sonu 43, 45, 47, məsələn 55, 65 kimi olursa, axırdakı rəqəm qalıq olur. 10-a bölünməsindən alınan qalıq olur. Yəni, burada 10-a bölünməsindən alınan qalıq nə olacaq? 3 və M üstəgəl N-in. Yəni, 0 üstə gəl 3-ün 5-ə bölünməsindən alınan qalığı bizdən soruşur. Cavab 3-edir. 3-ün 5-ə bölünməsindən alınan qalıq, yəni belə yazım, baxın, 3 bölünsün 5 bərabərdir. Cavab düşür 0, qalıq isə olur 3. Belə, bu qədər, digərləri isə başqa obsifənlərdir.
sabahki imtihana baxaraq geçsəniz sizə köməkli olacaq. Hər birinizə uğurlar. İzlədiyiniz üçün təşəkkürlər. Abunə olmağı və bəyənməyi unutmayın. Hələlik.